Gözəl xoş bulaq. Cavanlar nə tədiləcək? Hər şey yaxşı. Yaxşıdır yoxsa əladır? Yaxşıdır yoxsa əladır? Əladır. Əladır. Nervlənmə, nervlənmə Ömər. Nervlənmə. Nətərdir Ömər bəcə? Umar nətərdir bəcə? Yaxşıdır yoxsa yaladır? Yaladır. Bizim zaman Padrastayış Bakaliniya. Gənc atvazlar. Uşaqları belə sağlam tərzdə böyütmək lazımdır. Meyllərini salsınlar atağa gəzməyə. Gedəcəyik palatkalarla 2 günlük naçovka ilə qalmağa. Hazırsız mı? Ha, mə? Ha. Burada neyisə ne meydanı? Burada neyisə meydanı? Belə çəkirəm indi. Belə çəkilişdə. Hə. Ay, mənim işim budur, qardaş. Sənətim budur. Əsas damara girənə kimdir. Damara girdi, vəsə. Bizdə damardı qadına. Narkotikdən pisdir bu. Aç sol. Birinci yəhər sonra at. Yaxşı.